Kanalımıza xoş gəlmisiz. Bizi izləyərək ən son xəbərlərdən xəbərdar olun. Gamaleya İnstitutunun hazırladığı koronavirus vaksininin klinik sınaqları yekunlaşır. Okhr24.com report istinadan xəbər verir ki, bunu Rusiyanın səhiyyə naziri Mikhail Murashko bildirib. Nazir həmçinin Rusiyada kütləvi peyvəndlənmənin anonsunu da verib. Oktyabr ayında ölkədə kütləvi vaksinasiya prosesi başlayacaq. Onun sözlərinə görə, vaksinasiyadan ilk növbədə tibb işçiləri və müəllimlər keçəcək.